Braziliya Milli Kosmik Tədqiqatlar İnstitutu 2016-cı ildən 2018-ci ilədək olan dövrdə Amazoniyanın böyük ərazilərinin lazer skanlanması üzrə layihəsini əlaqələndirib. Layihə çərçivəsində tədqiqatçılar hərəsinin uzunluğu 12 kilometr və eni 300 metr olmaqla 850 təsadüfi bölünmüş meşə sahəsini skanlayıb və rəqəmsallaşdırıblar. Bu sahələrin 7-sində 80 metrdən yuxarı hündürlükdə olan nəhəng ağaclar aşkar edilib. Alimlərin bu ağaclar barədə şübhələri olsa da heç vaxt onları görməmişdilər. Ağacların əksəriyyəti Amazonkanın şimal qolu olan Yari çayı zonasında yerləşib. Eric Gorgens və Diego Armando da Silva'nın rəhbərlik etdikləri tədqiqatçılar qrupu aşkar edilən ən hündür ağacın, Angelum vermelho növünə aid edilən 88 metrlik nəhəngin bitdiyi yerə yola düşüb. Ekspedisiya iştirakçıları ağacı öz gözləri ilə görməkdən ötürü Amazon meşələrinin 240 kilometr dərinliyinə gediblər. Qrup üzvləri arasında olan alpinist ağacın zirvəsinə qalxaraq köhnə, lakin ənənəvi üsulla sallanmış ipin köməyi ilə ağacın hündürlüyünü ölçüb. Tədqiqatçılar əmin olublar ki, rekordçu ağac Amazoniyada daha əvvəl rast gəlinən ən hündür ağaclardan ən azı 30 metr hündürdü. Alimlərin sözlərinə görə, bir belə ağac orta statistik tropik meşənin bütöv bir hektarının udduğu karbon qazını udmağa qadirdi.